Ermənistan Silahlı Qüvvələrinin bölmələri yenidən Ağdam və Ağcabədi rayonlarının kəndlərində mülki infrastrukturu artilleriya ateşinə məruz qoyub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Ağcabədi rayonunun Qaraxanlı kəndi də intensiv ateşə tutulur. Ermənistan Silahlı Qüvvələrinin dünən gecə saatlarında Ağcabədi rayonunun Qaraxanlı kəndini intensiv atəşə tutması nəticəsində yaşayış məntəqəsindəki bir sıra evlərə ciddi ziyan dəyib. Kənd sakini Məmmədov Bərhudara məxsus bu evin üzərinə top mərmisi düşüb və nəticədə həm evin infrastrukturunu, həm də içindəki əşyalar demək olar ki, yararsız vəziyyətə düşüb. Qeyd edək ki, Bərxudar Xəlilova məxsus evi 2016-cı ildə də düşmənin atdığı top mərmisi zamanı dağılmışdı. Dövlət tərəfindən əsaslı təmir olunan ev ermənilərin atəşkəsi pozması nəticəsində yenidən dağılıb. Kənd sakinləri bildirir ki, düşmən atəşkəsi tez-tez pozsa da, onlar gündəlik öz işləri ilə məşğuldular. Saat 11-12 radələrində atəş başladı erməni tərəfindən, düşmənlərimiz tərəfindən. Atılıb, babakinin evi belə dağılıbdı, məhv olunub təmiz. Əlavə bir neçə evlər dağılıb kətdə. Hamısı daha qoyun malı olanlar, hamısı belə məhv olubdu. Yenə də ona baxmayaraq, biz heç ara getməmişik, kəndimizdəyik, kəsəyimizdəyik, burada yaşayırıq. Haradasa bir 6-7 dəvə düşüb, darbadan dağılıb, bax, deyib bunu kimi. İncəmadan Allaha şükür, ölüm isim yoxdur. Amma bütün bunlara baxmayaraq, qurban olun əsgərlərimizə. Qurban olun prezidentimizə. Kənd sakinlərinin bir arzusu var. Uğurlu, əks həmli əməliyyatı həyata keçirən ordumuz tezliklə bütün işğal altında olan torpaqlarımızı azad etsin. Qürur mənbəyimiz olan üç rəngli bayrağımız işğaldan azad olunan bütün yaşayış məntəqələrimizdə dalğalansın. Kərəm Ələsgərov, İsmail Əmirli, Ramil İsmailov, ATV Xəbər.